2009-cu ilin payızında mən o vaxta qədərki həyatımın ən dəhşətli dövrünü yaşadım. Necə ki, pinguin səhrada yaşaya bilməz, mən də elə İsveçə getdim və İsveçdə yaşaya bilmirdim. Magistratura təhsil almaq üçün getdiyim bu ölkə tamamilə mənə yad idi. İnsanlar çox soyuqqanlı, havalar çox soyuq, saat 2-də hava qaralır qışda və Amerikada öyrəşdiyim kimi gülümsədiyim insanlar heç kimsənə gülümsəməklə cavab vermirlər və mən depressiyaya düşdüm. Depressiyaya düşəndə geri qayıda bilməzdim. Azərbaycana çox istəyirdim qayıtmaq, geri qayıda bilməzdim və mən mübarizə aparmalıydım. İlk olaraq, ümumiyyətlə, depressiyanın ünsürləri nələrdir? Düşməyənlər üçün deyim, hazırlıqlı olasınız. Səhər saat 6-da uyanırsan, yemək ümumiyyətlə yeyə bilmirdim. Bütün günü dayanmadan ağlayırdım, dərslərə konsentrasiya ola bilmirdim və mən bu vəziyyətdən çıxış yolunu axtarmağa başladım. Çıxış yolunu axtaranda ilk olaraq müraciət elədim təbii ki, psixoloqa. Psixoloqa getdim, danışdım, uzun danışandan sonra mən dedi ki, mənim psixoloji problemlərim var və sadəcə olaraq səhər oyananda saata baxmamalıyam. Təbii ki, bu işləmədi və daha sonra kilsəyə getdim. Kilsədə rahiblə danışandan sonra, yarım saat danışandan yox, mənim monoloqumdan sonra, yarım saatdan sonra o dedi ki, mənim balam, mənim işim sənə qulaq asmaqdır. Mən heç bir məsləhət verə bilmərəm. Daha sonra qərara gəldim ki, məscidə gedəcəm. Məscidə getdim, çoxlu müsəlman icması var idi, o da Ramazan vaxtı idi. Danışdım, ağladım və onlar, mən danışandan sonra onlar daha böyük dərdlərini danışıb, mənlə bərabər ağladılar. Və sonra professorumla söhbət elədim. Professor təmiz İsveçli idi, yəni təmiz İsveçli məsləhəti verdi. Onların ən sevimli ifadəsi stressa inte, yəni stress eləmə. Və mən gördüm ki, mənə heç kim kömək eləməyəcək və son əlacım özüm idim. Və qərarı aldım ki, hər dəfə özümü pis hiss eləyəndə harasa gedəcəm. Və 2 il ərzində 30-dan çox ölkəyə getdim və məhz xoşbəxtlik axtarışında səyahətlər elədim. Və nəyə görə xoşbəxtlik axtarırdım? Mən oturub başladım sual eləməyə. Mən nəyə görə buradayam? Mən nəyə görə darıxıram? Nəyə görə geri qayıtmaq istəyirəm? Daha sonra suallar böyüdükcə, düşüncələr böyüdükcə suallarım da böyüdü. Ümumiyyətlə, həyat nədir? Bizi kim idarə edir? Biz niyə yaşayırıq? Sonra artıq məntiqi ardıcılığa düşməyə başladı. Mən başa düşdüm ki, İsveçə gəlmişəm karyera üçün. Karyera pul üçün lazımdır. Pul lazımdır ki, istədiyimi alım. İstədiyimi almaq xoşbəxtlikdir. Azərbaycana qayıtmaq istəyirəm. Çünki Azərbaycan evdir. Ev təhlükəsizlikdir. Təhlükəsizlik xoşbəxtlikdir. Ailəm üçün darıxıram. Çünki ailə sonsuz sevgi mənbəyidir. Sevgi xoşbəxtlikdir. Və bütün insanların, bütün məqsədlərinin, bütün arzuların kökündə mütləq xoşbəxtlik durur. Hansısa istənilən bir şeyi əldə eləmək istəyirik, ona görə ki, düşünürük ki, az da olsa xoşbəxt olacaq. Bəs onda xoşbəxtlik nədir? Xoşbəxtlik puldadırmı? Xoşbəxtlik şöhrətdədirmi? Xoşbəxtlik təhsildədirmi? Yox, xoşbəxtlik belə xırda məfhumlara sığmayacaq qədər böyük bir məfhumdur. Deməli, mənim xoşbəxtlik axtarışındakı səyahətlərim başladı. İlk səyahətimi Kenyaya elədim. Kenyada xoşbəxtliyimin mənim üçün birinci düsturunu öyrəndim. Minnətdar ol. Kenyaya Afrikada bir ölkədir. Deməli, İsveçdə mənim otağımdakı bu termometrdir. Mənfi 20 dərəcə soyuq idi İsveçdə. Yanvarda getmişdim. Və müsbət 30 dərəcə istiyə düşdüm Kenyada. Artıq günəşə ibadət eləməyə hazır idim. Yəni, aeroporta düşəndə anam hətta mənə məsləhət gördü ki, çamadanımı birini ciddi boşaldım və içinə günəş şüaları doldurub İsveçə aparım. Kenyada biz anamla gəzinti zamanı orada yerli tayfaların yaşadığı yere getdik. Biz adətən görmüşük ki, evlər ən azı insanın hündürlüyü boyda olardı. Orada evlər insanı, yəni 1 metrə qədər hündürlükdəydi. Və bu evlərin birinin sahibi ilə tanış olduq. Adı Louis idi. Louis'dən evi haqqında soruşduq ki, bəs onun yatağı varmı? O başa düşmədi, yataq nədir? Sadəcə onun kiçik bir balışı var idi və o dedi ki, o ev ona ancaq yatmaq üçün lazımdır. Gecə girir orada yatır, yəni uzanlı vəziyyətdə. Ayaq üstə dura bilmir evdə, ümumiyyətlə çox kiçikdir. Və mən çox pis oldum, heç yerdə işləmirdi. Çox pis oldum. O görəndə ki, mən pis oldum, o mənə dedi ki, yox, sən bilirsən, əslində mən milyoneram.
Mən çaşdım, baxdım belə gülə-gülə ona. O dedi ki, mənim əllərimi 5 milyon dollara istəsələr, mən onları heç vaxt satmaram. Eyni zamanda da gözlərimi heç 15 milyona da satmaram. Ayaqlarımı da satmaram. O dedi ki, biz hamımız milyonerik, sadəcə olaraq bunu görmürük. Mən onda başa düşdüm ki, və mən onda özüm üçün xoşbəxtliyin birinci düsturunu tapdım. Xoşbəxtlik nəyim yoxdur sualı ilə başlaya bilməz. Xoşbəxtlik məhz nəyim var sualı ilə başlayır. Daha sonra səyahətimi Baliyə elədim. Balini yəqin ki, çoxunuz Eat, Pray, Love, yemək, dua eləmək və sevmək filmindən tanıyırsınız. Orada Julia Roberts üç ölkə səyahət edir. Bunların sonuncusu İndoneziyanın Bali adasıdır. Baliyə biz düşəndə, Baliyə ümumiyyətlə ləqəbi dünyadakı sonuncu cənnətdir. Doğrudan-doğru cənnət idi. Baliyə düşəndə biz o filmdəki Eat, Pray, Love filmindəki Ketut Lier adlı bir müdriklə görüşür Julia Roberts və mən anamla qərara gəldik ki, o Ketutu tapacağıq. Və Baliyə getdim və mən o Ketutu tapdım. Ketutla söhbətdən sonra o bizim əl falımıza baxdı, yaxşı, pozitiv belə deyək də, öngörülər elədi və ondan sonra mən soruşdum ki, Ketut, ümumiyyətlə xoşbəxtlik nədir? O dedi ki, xoşbəxtlik inanmaqdır. Xoşbəxtlik özünə inanmaqdır, xoşbəxtlik başqalarına inanmaqdır və ən əsası xoşbəxtlik ailə yaradana inanmaqdır. Vacib deyil, Allaha inanırsınız, kainata inanırsınız, Buddaya inanırsınız, fərqi yoxdur, yetər ki, inanın. Mən dedim ki, Ketut, onda belə çıxır ki, ateistlər xoşbəxt ola bilməz. Dedi, ola bilərlər, amma onlar üçün çox çətin olacaq. Dedi, inamsız qurulan həyat, qumdan qurulan bir ev kimidir. İnam üzərində qurulan həyat isə daşdan tikilmiş bir ev kimidir. Hava yaxşı olanda, günəş olanda hər ikisi olduğu kimi qalır. Amma leysan düşəndə, çovğun olanda hansı ev diri qalar. Qumla olan ev yerlə yeksan olacaq. Və o dedi ki, və doğrudan da bütün bu yəni ki, inamın yaratdığı xoşbəxtliyi Bali həyatında görə bilmək olar. Orada insanların hamısının evinin içində mütləq kiçik bir məbəd kimi bir yer var ki, orada onlar gündə 5 dəfə Allaha təşəkkür üçün səbətlər düzəldirlər. Belə bir səbət yarpaqdan düzəlir, içinə güllər qoyurlar, düyü və s. təşəkkür üçün, Allaha ibadət üçün. Gündə 5 dəfə bütün mağazaların, bütün restoranların qabağında mütləq bu təşəkkür zəmbili qoyulur, kiçik bir zəmbil. Eyni zamanda da bütün insanlar onu qoyur. Və ona görə də insanlar aşağı həyat səviyyələri olmağına baxmayaraq hamısı çox xoşbəxtdir. Çünki inanırlar. Və İsveçdən öyrəndiyim ən gözəl, belə deyək də, formula bugünü yaşam. İsveçdə mənim ən sevimli professorum Thomas var idi. Thomas mənə ilk dərsimi demişdi və mən onu hədsiz çox sevirdim. Təxminən dərs dediyi müddətdən 3 ay sonra Thomas xəstələndi və xəstəxanaya getdi və bizə dedilər ki, əslində Thomas xərçəng xəstəliyi var və o artıq ikinci kemoterapiya üçün xəstəxanaya gedir və yaşlı olduğuna görə dedilər ki, o sağ çıxmayacaq. Amma 3 həftə sonra Thomas universitetə gəldi. Təbii ki, bütün tələbələr sevinc içində idi. Mən də sevinib gül aldım, amma mamanın göndərdiyi paxlavaları götürdüm və getdim Thomasın yanına. Thomasın yanına gedəndə o mənə gülə-gülə dedi ki, soruşanda necə oldu? Dedi, yaxşı oldu, amma mənim 3 ay ömrüm qalıb, həkimlər deyir. Mən çox pis oldum, gözlərim doldu, amma o dedi ki, mən 3 ay sonra fikirləşmirəm ki, mən indi kofe içirəmsə kofenin ləzzətini alıram, yol keçirəmsə yolda keçən maşınlarda da fikrim, dərs keçirəmsə fikrim dərsdədir. Dedi ki, mən ola bilər ki, buradan çıxım və məni maşın vursun ölüm, yaxud ola bilər qrip olum, 3 gün içində ölüm. Mən həyatı əgər 3 ay sonrasını yaşasam, onda insan heç vaxt xoşbəxt ola bilməz. Çünki həyatı kilometrlərlə yox, həyatı santimetrlərlə yaşamaq lazımdır. Və Thomasdan həm də onu öyrəndim ki, doğrudan başına nə gəlməsi yox, sənin necə reaksiya verməyin vacibdir. Və bu yaxınlarda Thoması yenidən gördüm. Ondan sonra 2 dəfə kemoterapiyaya girib və hələ də sağdır Thomas 2 il keçib üstündən. Və ən əsası Thomas bundan 2 ay əvvəl evləndi. Və o insan mənim ideallarımdan biridir. Və sonuncu, mən belə xoşbəxtlik axtarışında olanda və mən depressiyada olanda anam mənə həmişə deyirdi ki, xoşbəxt olmaq istəyirsənsə ol. Mən deyirdim, yox amma sən başa düşmürsən. Mən gedirəm, mən axtarış eləyəcəm, mən fəlsəfə quracağam, mən tapacağam da nədir xoşbəxtlik. O həmişə deyirdi, xoşbəxt olmaq istəyirsənsə ol. Və mən bütün bu səyahətlərimin, bütün bu təcrübəmin sonunda
o nəticəyə gəlirəm ki, doğrudan da xoşbəxtlik insanın öz seçimidir. İstənilən bir hadisədə ağı görmək istəyən ağı görəcək, qaranı görmək istəyən mütləq qaranı görəcək. Və bütün bu fəlsəfə hamısı doğrudan da anamın xoşbəxt olmaq istəyirsənsə, ol cümləsinin üzərində qurulur. Mənim anamdır. Magistr təhsilimi bir ay öncə bitirdim və bitirdiyim gün anam Türkiyədə əməliyyata girdi. Əməliyyatdan sonraki gün komada oldu və oyanmadı. Və bundan bir ay əvvəl mən anamı itirdim. Və bugün burada təbii ki, xoşbəxtlik haqqında danışmaq mənim üçün çox çətindir. Prezentasiyanı hazırlamağa günlər, saatlar həsr edirəm, çünki çox çətin idi hazırlaşmaq. Amma TED-də çıxış eləmək anamın arzusuydu. Və o söz vermişdi ki, o bugün burada oturacaq, gələcək mənə baxacaq. Və mən bilirəm ki, o indi buradadır və məni izləyir. Bugünkü və mən bilirəm ki, o buradadır və mən bugünkü çıxışımı və həyatda qazanacağım bütün uğurları anama həsr eləyirəm. Çox sağ olun.